Bismillahirrahmanirrahim. Bəqi qəbir sandığında dəfin olunan imamların qəbri ilk öncə Əmirəl Müminin Əli əleyhissalamın qardaşı Əqilin evində yerləşirdi. Ancaq zaman keçdikcə həmin ev təmir edilərək məscid halına gətirilir. Məsum imamların şəhadətindən və orada dəfin edilməsindən sonra müxtəlif illərdə bu tikili şiələrin ziyarət yerinə çevrilir. Digər məsum imamların qəbirlərinin sadə olduğu zamanlarda belə Cənnətul Bəqi 4 imamın qəbrinin orada olmasına görə ən gözəl memarlıq nümunəsinə sahib idi. Bu tikili illərlə öz görünüşünü qoruyub saxlayır. Ancaq Səlcuq hökmdarı Bəlkiyadərin vəziri olan Məcdül Mülk yerli memarlardan birinə göstəriş verərək imamların qəbirləri üzərində böyük, hündür günbəzli, gözəl bir tikili inşa etdirir. İngiltərə dövlətinin məkilli planları, habelə John Philippinin Ali Səud hökumətində İngilis müşaviri təyin edilməsi ilə Vəhabi firqəsi Muhammed İbni Abdülvahab tərəfindən xurafata və həmçinin İbni Teymiyyənin saxta rəvayətlərinə sökənərək yaradılır. O, tərəfdarlarının köməyi, habelə Ali Səud hökumətinin dəstəyi ilə dini məkanların və İslamın böyük şəxsiyyətlərinin qəbirlərinin dağıdılmasına fətva verir. Vahabilər öz qərəzli hədəflərini həyata keçirmək üçün ilk növbədə müqəddəs Kərbəla şəhərində şəhidlər ağası İmam Hüseyn əleyhissalamın qəbrini yerlə yeksan edir və 4000-dən çox şiəni qətlə yetirirlər. Ancaq bir müddət sonra Vahabilərin İraqda qüdrətinin azalması ilə şiələr İmam Hüseyn əleyhissalamın pak və müqəddəs qəbrini yenidən təmir edirlər. Daha sonra isə Ciddədə Həzrəti Həvvanın qəbrini və Məkkədə isə Həzrəti Xədicə və Əbu Talibin qəbirlərini dağıdırlar. Həmçinin Mədinədə Həzrəti Həmzənin və digər Ühüd şəhidlərinin qəbirlərini dağıdırlar. Hicri tarixi ilə 1344-cü ilin Şəvval ayının 8-inə kimi Bəqi qəbirsanlığı İsfahan memarlarının inşa etdiyi zərih ilə öz gözəlliyinə gözəllik qatırdı. Habelə dünyanın müxtəlif yerlərindən şiələrin Bəqi hərəminə hədiyə etdikləri xalçalar və cılçılaqlar hərəmi daha da gözəl göstərirdi. Bu tikili Əhl-i Beyt aşiqləri olan xadimlər tərəfindən qorunurdu. Şiələr isə hər gün dəstə-dəstə öz imamlarının ziyarətinə axışırdılar. Ancaq həmin məşum gündə, yəni Şəvval ayının 8-də Mədinə qazisinin hökmü ilə Vahabilər Əhl-i Beyt hərəminə hücum edərək hərəmi dağıtmağa başlayırlar. Hərəmin içində olan bütün əşyaları o həddə qarət edirlər ki, hətta Cənnətul Bəqidən heç bir əsər qalmır. Onlar imamların ehtiramını sındırmaqla şiələrin qəlbinə bu gündə dağ çəkməkdə davam edirlər. Amma bugün biz şiələr bu müqəddəs hərəmin yenidən tikilməsini istəyir və Bəqinin müqəddəs günbəzinin yenidən bərpa edilməsi xüsusunda beynəlxalq səviyyədə tələblə çıxış edirik. Biz Bəqini inşa edəcəyik.